Sevin, sənə demişdim axı, evdən sənədləri yığ gətir. Çoxdan hazırdır. Bu dəqiqə. Bura necə gözəldir, Kənan. Buyur, keç. Ürəyin orada istəyir, əyləş. Burada otura bilərəm. Əlbəttə. Buyur, otur. Buyurun, əyləşin, Kənan bəy. Çox sağ olun, Sevinç xanım. Dəyməz. Fərhad. Mən hər zaman sənin yanındayım, Fərhad. Thank you.
Ağlamısan Nərgiz? Kim sən incidib? Getdi Fərhada, gedib yapışsın adamı yaxasından. Başını çırpsın divara. Desin, mənim Nərgizimi incidənin canını alaram. Əl çək. Mənim səndən nə işim var? Bax, Zənişan, sənə deyirəm. Bir də bu evdə cadıdır, falçıdır, cindardır sözü eşitməyim. Yoxsa bax, məndən incimə. Yekə arvatsan, heç bilmirəm bu mənasız sözləri hardan tapıb danışırsan. Hə, deyirsən mənasızdır. Bəs onda Nüşəbənin bəxti niyə bağlıdır, hə? Gülcan onun üçün cadı eləmir? Fərhad, Fərhadın cadı eləmirlər, hə? Bir ildir, Nərgiz onu fırladır, qoyub onu böyrü üstə. Zənişan. Sən Allah, bəsdir, bəsdir Zərnişan. Ey, nə bəsdir, ey, nə bəsdir. Nə bilir, səni Nərgiz cadə eləməyib Fərhada, hə? Mən Sevincə də demişəm, Nişabaya də demişəm. O qız hamımızın dil ağzını bağlayıb. Əsasən də sənin. Zərnişan, çıx çölə. Baş beynimi aparma, çıx çölə sən Allah. Çıx, ey. Mən kimə deyiləmişəm? Kimə Bax, buranı təmizliyiniz adına fikir verirsiniz, aydındır. Sonra elə olsun ki, vətəndaşlardan narazılıq olmasın. Onlara səliqə ilə qulluq edirsiniz. Aydındır. Kənan! Siz gedin ki, özəmə şöyə. Düşürdük. Sağ ol. Hara geçsən bilə? Hər şey çözüm də bilmirəm. Rəyim sıxıldı, çıxdım biraz gəzişim. Gedək bir yerdə biskən çay içəyək, biraz da söhbət eləyək. Məsələn, mən də sıxılıram bu yerdə. Əgər Süleyman müəllim restorana gələcək, sizə mən ora gedmirəm. Ora deyil, təzə yerdir. Sənə bir sürprizim var. Nə olur kənan? Cavab ver görək kimdir. Alo, işidirəm. Nə olur, kim deyil? Heç anam da deyinir. Yaxşı, gedəyim də. Maşını çıxardım, gəlin. Kənan, hazırlaş. Hərçənd iki gün çox dedim, amma... Yaxşı, Fərhadın sevinci haradadır? Otaqdadırlar. Fərhad. Bu bəndi mənə izah eləyərsən, zəhmət olmasa. Nəsə aydın olmadı. Amma söhbət nədən gedir, başa düşmüşəm. Mətnin özü elə yığılıb, elə bil ki, Karl Marx'ın kitabını oxuyursan. Bunların hamısına vaxt, bu mənim üçün Nərgiz... Sevinc...
Sevinç, sən... Sən bunların hamısını mənim üçün təzədən yığa bilərsən. Əlbəttə. Sən nə istəsən? Keçəcək bala. Bunlar hamısı keçəcək. Fərhad da sənə inanacaq. Nüşabə də. Lap elə hamı. Yox, Gülsüm nənə. Mən düz eləməmişəm. Mən gərək hər şeyi Fərhada danışardım. Sizə danışardım. Ya da Nüşabiyə. Bilmirəm, bəlkə də Nüşabə ilə yaxın olub hər şey desəydim. O indi məndən belə davranmazdı. Qorxdum. Çox qorxdum. Fərhadı incitməkdən qorxdum. Nənə qurban. Sən Fərhadı incitməkdən çox, itirməkdən qorxmusan. İnsan nə isə, ya kimisə itirməkdən qorxursa, başlayır yalan danışmağa. Bu, hamının həyatında ola bilər. Gərək sadəcə özünə inanasan, sevdiklərinə inanasan. Yox, Gülsüm nənə. Fərhad mənə heç vaxt bağışlamayacaq. Mən də burada necə yaşayacaq? İşə necə gedəcəm? Hər gün onun üzünə necə baxacaq? Hello. O nə? Ya kim? Sevinci deyirsən? Bala, heç kəsə fikir vermə. Sadəcə iş və get, gəl, istirahat və elə. Fərhada biraz imkan ver, o hissi soysun. Sonra oturub, əvvəldən axıracan, hamını bir-bir danışıb, başa salarsın. Yaxşı, bala. Yaxşı. Bala, gəl düşək aşağı. Ya da istəyirsən, çay dəmləyək, həyətdə oturaq. Yox, ürəyim istəmir, Gülsüm nənə. Mən biraz yatıb dincəlmək istəyirəm. Yaxşı, yat dincəl. Cənablar, mən sizi tək buraxım. Gedin, biraz bağda gəzişim. Yaxşı. Fərhad, sən nə etmək fikrindəsən? Sən sevincinlə təklikdə bir yerdə qala bilmərsən. Mən olmayaydım, olaydı başqası. Gəlib sizi bir yerdə görsəydi, nə fikirləşərdi? Fikirləşərdi ki, aramızda nəsə var. Çox nahaq yerə. Sən elə buna görə həyəcanlısan, yoxsa başqa nəsə var? Nə
Yox. Var başqa. Məni Süleyman çağırmışdı. Niyə? Bağın vəziyyətini soruşurdu. Soruşurdu sən nə etmək istəyirsən? Nə fikirləşirsən? Bundan sonrası necə olacaq? Bəs sən nə cavab verdin? Heç. Mən də dedim ki, hansısa şərəfsiz gəlib girib bağa, ağacları yandırıb. Sonra dedim, bu işə polis qatışacaq. Onda onun sifətini görəydi. Bilsən necə yazan keçirirdi? Düzü polis adı gələndə heç bilmirəm, nə edeyim. Mən də biraz həyəcanlanıram. Bu işlərin axırı necə olacaq? Hər şey bir-birinə qarışıb. Aslan mənim, siz düz gedək çay çəkin. Amma bura deyəsən çay satış mərkəzidir axı. Sənə dedim axı, sənə bir sürprizim var. Gəl dalımca. Salam Məlik. Salam. Xoş gəlmişsiniz. Sağ ol. Aslan mənim, biz bura niyə gəlmişik? Sənə dediyim sürpriz budur. Mənim bir yaxın dostum yerli çayın istehsalı, tədarükü ilə məşğul olurdu. Bu arada mənimlə əlaqə saxladı, dedi, biraz maddi sıxıntım var. Kömək elədim ona, indi bax, şərik açmış olurdu. Yerli çayda hər cür çeşiddə burada məhsul var. Çox gözəl, ətirli, dadlı çaylardır. Bundan şübhəm yoxdur. Xeyirli olsun. Sağ ol. Əsəd, Kənan bayla tanış ol. Bundan sonra burada bütün işlərə nəzarəti Kənan bəy eləyəcək. Aydındır. İndi isə bir dənə qızın büketdən dəmlə, qoy yerli çayın dadın tamın, baxsın, görsün necə olacaq. Başlasın. Aslan bəlim, sizin də bu sürprizləriniz bitmir, ha? Nədir, nə olub burada? Nati. Nati, qoyan. Nati. Mahir, bilmirsən Nati nə yiyib, nə içib? Nə bilim, valla. Bəlkə Qafur kişi vaxtı ötmüş kalbası səssizləri yedizdir bunu. Qafur? Nə xarab kalbasa? Nə məsələdir bu? Nə baş verir burada? Kim yandır bu ağacların kökünü? Bu adamı görəsən bura kim çağırıb? Niyə polisin adı gələndə Fərhadla Rəşid özlərini itirirlər? Ən əsası da Fərhad.
Salam xanım. Polis mayoru Eynullah Məmmədov. Salam, eşidirəm sizi. Siz də özünüzü təqdim edin, zəhmət olmasın. Bu çayın dadına tamına söz ola bilməzsə. Nədir, nəsə fikirli görmürsən? Belə olmaz. Sən cavan oğlansan, indidən əsəblərin körləsən, mənim yaşıma çatanda ürək, böyrək, təzi hamısı sən incidəcək. Bu gedişlə mən sizin yaşınıza çatsam böyük şeydir. Bəşi yaxşı görək sən Allah. Maşallah, nə olur sənə? Biraz səbirli olmaq lazımdır. Soyuq başla götür-qoy eləyib görəcəyin işi planlaşdırmalısan. Mən heç nəyə götür-qoy eləyəsi deyiləm. Qərarımı vermişəm. Nərgizi də götürüb gedəcəm xaricə. Vəssalam. Onun özünə demirsən mi bu arada? Yox, ona deməmişəm. Amma özlüyümdə qəti qərarımı vermişəm. Kənan, sənin şəxsi həyatına qarışmaq istəmirəm. Heç buna haqqım da yoxdur. Amma özünü məhvə doğru aparmağına göz görə-görə razı ola bilmərəm. Sevdiyim insandan ailə həyatı qurmaq, özünü məhvə aparmaqdır? Əgər o da səni sevirsə, əlbəttə ki, yox. Amma sevmirsə, sən özünü də, onu da məhv edəcəksən. Nərgiz məni. Kənan. Xoş gəldin Nərgiz. Yaxşı ki, hər şey əvvəlki vəziyyətinə dönür. Kənan, mən səni bura görüşü çağırmamışam. Başa düşmədim. Bəs nəyə çağırmışsan? Bax, özün dedin. Kənan, mən çağırmışam deyəm ki, yəni, öz qəti fikrimi sənə bildirmək istəyirəm. Necə yəni? Sən nə demək istəyirsən? Əgər sən burada mənə görə qalırsansa, qalın. Çıx, get. Heç nə əvvəlki kimi deyil Kənan. Elə mən də. Hə, mən bura sənə görə gəlmişəm. Heç yerdə gedən dörəm. Getmək lazım olsa, bir yerdə gedəcəyik. Nərgiz. Gəl, hər şey daha yaxşı olacaq. Yaxşı, bəsdir də Kənanda, bəsdir də. Sən niyə başa düşmürsən axı? Mən səni nə nazar eləyirəm, nə də səni cəsalandırıram. Bəsdir də. Bircə demək ki, o kəndçi aşıq olmasan. Bundan başqa sənə heç nə deyə bilmərəm. Kənan, Kənan. Sələ bağışlayın, fikrə daldım. Çayını hiç soyutma. Biraz yatıb ayılacaq. Natiq müəllimin telefonudur. Gizli nömrə? Alo. Natiq. İki gündən sonra Eyvaz həkimin görüşünə gedəcəksən. Hazırlaş.
Əslində bu bağ demək olar ki, daima bizim nəzarətimiz altında olub. Çünki bir neçə ay bundan əvvəl bu binanın içərisində meyit tapılmışdı. Sizin əminiz oğlu. Hə, düz deyilədir. Hətta o vaxtı bu hadisəyə görə mənə həbs eləmişdilər. Sonradan sübut dəlil olmadığı üçün siz azadlığa buraxıldınız. Lakin əsl qatil hələ də tapılmayıb. Üstəlik ikinci dəfə boğazı oraqla kəsilmiş başqa bir meyit. Sitrus bağı ilə tikinti arasındakı meşəlikdə tapıldı. Hə, düz deyilədir. Həmin adamı qətil baş verən günü axırıncı dəfə sizin bağda görüblər. Necə yəni? Kənd adamları görüblər. Əvvəl elə biliblər ki, bağda işləyən cavan uşaqlardan biridir. Amma yaxınlaşanda görüblər, yad adamdır. Kənd adamları? Bəs mənim niyə xəbərim yoxdur? Bu barədə mənə heç kim heç nə deməyib. Çünki həmin adamlar elə də əhmiyyət verməyiblər. Özləri də Rusiyaya gediblər. Dünən mərhumun şəklini görəndə tanıdılar. Diqqətlə baxın. Bu adam sizin bağa nə üçün gələ bilərdi? Bilmirəm. Həmin adam bağa iş üçün də gələ bilərdi. O ərəfədə Fərhada iş üçün müraciət edənlərin sayı çox olub. Düzdür, Fərhad? Hə, düz deyilədir. Amma bu adam şəxsən mənə müraciət eləməyib. Mənə bağda ancaq bizim kəndimizin uşaqlara kömək eləyiblər. O iş üçün gəlməyib. Bağınızdakı ağacları yandırmaq üçün gəlib. Necə yəni bağdakı ağacları yandırmaq üçün gəlib? Yəni, bunu kimsə görüb, yəni bir şahid var? Bu bir ehtimaldır. Amma həmin günü görən adamlar deyirlər ki, adam sizin bağda gəzişərkən əlində kanistir və oraq var imiş. Deməli, mərhum sizin bağda işini qurtardıqdan sonra onun boğazı oraqla kəsilib. Biz sizi başa düşdük, cənab mayor. O adam gəlib baxa işini görüb, sonra da çıxandan sonra öldürülüb. Kim edə bilər bunu? Yəqin həmin adamı kim göndəribsə o. Düzdür. Bəli, onu göndərən adam da eləyə bilərdi. Bağ sahib də eləyə bilərdi. Siz nə demək istəyirsiniz? Yəni, bu işdə məndən şübhələrsiniz? Hər bir halda biz sizdən polis şöbəsində yazılı ifadə almalıyıq. Buyurun, bizimlə gedin. Yox, videonu hələ göndərməyim. Videonu sonuna göndərəm. Mən ne edədim? İlk çətinliyi də sənə Fərhadı dəyişdim. O Fərhada ki, mənə rədd edib sevincə qaldı. Biz buranın ən gözəl və ən varlı cütlüyü olacaq. Dedi, iki gün sonra doktor Eyvaz'la görüşeceğiz. Fərhad! Fərhad! Nə baş verir? Para aparırlar sənə, nə olur? Fərhad, mən də səninlə getmək istəyirəm. Xahiş edirəm sizdən. Nərgizə çağırın, mən də burada gözləyirəm. Götürün Nərgizi gedəcəm. Niyə tək gəlmişsən?